42. Ümumdünya Şahmat Olimpiyadasının təmkinəli açılış mərasiminə gələn Prezident İlham Əliyev şahmat üzrə Azərbaycan yığma komandalarının üzvləri ilə görüşdü. Əziz dostlar, bugün ölkəmizdə çox əlamətdar bir gündür. Bakıda 42. Şahmat Olimpiyadası açılır. Bu münasibətlə sizi və bütün Azərbaycan xalqını təbrik etmək istəyirəm. Bu ölkəmiz üçün çox əhəmiyyətli beynəlxalq tədbirdir. Bakıda artıq beynəlxalq mötəbər tədbirlərin keçirilməsi bir ənənəyə çevrilibdir. Bildiyiniz kimi Avropa, dünya çempionatları Azərbaycanda keçirilir və çox uğurla keçirilir. Və dünyada artıq Azərbaycan bir inkişaf etmiş ölkə kimi tanınır. Və Azərbaycana gələn qonaqların demək olar ki, mütləq əksəriyyəti öz vətənlərinə ən xoş təəssüratlarla qayıdırlar. Əminəm ki, bu olimpiyadada iştirak edəcək bütün şahmatçılar şəhərimizlə, ölkəmizlə tanış olacaqlar. Bu iki həftə ərzində Azərbaycanı sevəcəklər və ondan sonra ola bilər ki, turist kimi də ölkəmizə qayıdacaqlar. Beynəlxalq idman yarışlarının keçirilməsi Azərbaycanın gücünü göstərir, Azərbaycana olan hörmətini göstərir. Keçən il birinci Avropa oyunları çox böyük uğurla keçirilmişdir. Deyə bilərəm ki, yay olimpiya oyunlarının səviyyəsində keçirilmişdir. Bu il Formula 1 yarışı keçirilmişdir ki, bunun da auditoriyası 500 milyon insandır. Gələn il isə İslam Həmrəliyi oyunları keçiriləcək və bugün şahmat olimpiyadası. Mənə verilən məlumata görə 175 ölkənin nümayəndələri olimpiyadada iştirak edəcəklər və bu rekord göstəricidir. Azərbaycan da bu olimpiyadada 3 kişi, 3 qadın komanda ilə təmsil olunacaq. Mən sizə uğurlar arzulayıram. Siz müxtəlif beynəlxalq yarışlarda ölkəmizi layiqətlə təmsil edirsiniz, yaxşı nəticələr göstərirsiniz. İki dəfə bizim kişilərdən ibarət komandamız Avropa çempionu olmuşdur. Digər beynəlxalq yarışlarda yüksək yerlərə layiq görülmüşlər. Bizim aparıcı şahmatçılarımız həmişə yüksək reytinglərlə tanınmış şahmatçılar arasında yer tuturlar. Yəni ki, bizim ümidlərimiz var ki, bu yarışda da siz doğma vətəndə ölkəmizi layiqətlə təmsil edəcəksiniz. Bizim idmançılarımızın, şahmatçılarımızın hamısı gəncdir, çox yaraşıqlıdır, gözəldir və bu əslində müstəqil Azərbaycanın böyük uğurudur. Çünki siz müstəqillik dövründə formalaşırsınız, bəziləriniz müstəqillik dövründə dünyaya gəlibdir və sizin də gözəl gələcəyiniz var. Siz şahmatda artıq böyük uğurlara nail ola bilmişsiniz və əminəm ki, həyatda bundan sonra da özünüz üçün layiqli yer tutacaqsınız, tutmuşsunuz. Və bunu göstərir ki, ancaq müstəqillik dövründə bizim xalqımız sürətlə, uğurla inkişaf edə bilər. Həm idman yarışlarında, bütün başqa sahələrdə müstəqillik dövrü, əgər bütün Azərbaycan tarixini biz nəzərdən keçirsək, ən uğurlu dövrdür. Nəyə görə? Çünki xalqımız azaddır. Bizim taleyimiz bizim öz əlimizdədir. Biz Azərbaycanı inamla idarə edirik. Azərbaycan vətəndaşları müstəqilliyin bəhrəsini görürlər və idmanda, o cümlədən şahmatda bizim əsas uğurlarımız məhz müstəqillik dövrünə təsadüf edir. Bu yaxınlarda Rio'da yay olimpiya oyunlarında bizim idmançılarımız rekord nəticə göstəriblər. Medalların sayına görə dünya miqyasında 14-15-ci yerləri bölüşürlər. Şahmatçılarımız da böyük zirvələrə çatıblar. Əminəm ki, gələcəkdə də siz həmişə bizi sevindirəcəksiniz. Şahmatın inkişafı Azərbaycanda dövlət siyasətidir. Bütün şəhər və rayonlarımızda şahmat məktəbləri fəaliyyət göstərir. Bu ənənə hələ 70-ci illərdə o vaxt Azərbaycana rəhbərlik etmiş Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuşdur.
Əfsuslar olsun ki, müstəqilliyimizin ilk illərində şahmat məktəblərinin böyük əksəriyyəti ya bağlanmışdır, ya sıradan çıxmışdır, ya da ki, hərracda satılmışdır. Onların yerində dükkanlar açıldı, restoranlar açıldı. Çox təəssüf edici bir haldır. Ancaq Ulu Öndər Heydər Əliyev Azərbaycana qayıdandan sonra şahmata diqqət yenə də lazımlı səviyyə qalxdı. O dəfələrlə bizim o vaxt uşaq şahmatçılarımızla görüşmüşdür. Və rayonlarda şahmat məktəblərinin açılışlarında mən o məşhur şəkili həmişə görürəm. Teymur, Şəhriyar, Rəhmətlik, Vüqar, Qədir. Bravo, bəli. O vaxt sizin neçə yaşınız var idi? 10 yaşlar. Uşaqlar Heydər Əliyevin ətrafında durmuşdular və o çox böyük rəmzi xarakter daşıyırdı. Bu bir yeni bir nəsildir. Yeni, ağıllı, zəkalı nəsildir ki, yetişirdi. Və o inanırdı ki, siz böyük zirvələrə qalxacaqsınız, belə də oldu. Mən də yadımdadır ki, o illərdə 90-cı illərin ortalarında çalışırdım ki, şahmatçılara, gənclərə kömək edeyim. Bugün prezident kimi bunu etməyə çalışıram. Və şadam ki, bizim idmançılarımız bizi, xalqımızı sevindirirlər. Çünki şahmat, siz hamıdan yaxşı bilirsiniz ki, intellektual oyundur. Və xalqımızın intellektual səviyyəsini göstərir. Biz həm döyüş idman növlərində güclüyük və intellektual idman növündə də güclüyük. Sizi mən bütün uğurlar münasibəti ilə təbrik edirəm. Bu yarışda sizə uğurlar arzulayıram. Şadam ki, yeni yetmələrin də iştirakı təmin edilir və gələcəkdə əminəm ki, siz həmişə bizi sevindirəcəksiniz. Bir də sizi təbrik edirəm və uğurlar arzulayıram. Sonra Prezident İlham Əliyev, xanımı Mehriban Əliyeva və ailə üzvləri Beynəlxalq Şahmat Federasiyasının prezidenti Kirsan Ülümcinov ilə görüşdülər. Görüşdə Bakıda 42-ci Ümumdünya Şahmat Olimpiyadasının yüksək səviyyədə təşkil olunduğu bildirildi. Bakı Şahmat Olimpiyadasında rekord sayda iştirakçı ölkənin təmsil olunmasının önəmi vurğulandı. FIDE ilə Azərbaycanın müvafiq qurumları arasında uğurlu əməkdaşlıqdan məmnunluq ifadə edildi. Azərbaycanın idman sahəsində beynəlxalq əməkdaşlığa mühüm töhfə verdiyi qeyd olundu. Ölkəmizin birinci xanımı, Azərbaycan Gimnastika Federasiyasının prezidenti Mehriban Əliyevanın bu sahədə fəaliyyəti xüsusi vurğulandı. Azərbaycanda idmanın bütün növlərinin, o cümlədən şahmatın sürətlə inkişaf etdiyi diqqətə çatdırıldı. Şahmatçılarımızın müxtəlif beynəlxalq yarışlarda qazandıqları nailiyyətlər məmnunluqla qeyd olundu. Daha sonra 42-ci Ümumdünya Şahmat Olimpiadasının təntənəli açılış mərasimi başladı. Azərbaycan son illərdə iri miqyaslı tədbirləri, o cümlədən mötəbər idman yarışlarını yüksək səviyyədə qəbul edir. Artıq dünyada idman ölkəsi kimi tanınan Azərbaycan, Bakı 2015 ilk Avropa oyunlarını uğurla keçirib. Bunun ardınca tamaşaçı auditoriyası yarım milyard olan Formula 1 Avropa Qran Prisi paytaxtımızda yüksək səviyyədə baş tutub. Gələn isə Bakıda İslam Həmrəyliyi oyunları keçiriləcək. Bundan əlavə, idmanın müxtəlif növlərinə aid Avropa və Dünya çempionatları, iri miqyaslı beynəlxalq yarışlar mükəmməl təşkilatçılığı ilə ölkəmizdə diqqət çəkib. İdmançılarımız da beynəlxalq yarışlarda ölkəmizi ləyaqətlə təmsil edib. Son Rio Olimpiadasında 18 medalın qazanılması ölkəmizin mühüm idman uğuru kimi tarixə düşüb. İndi isə Azərbaycan paytaxtı daha bir dünya səviyyəli mötəbər tədbirə ev sahibliyi edir. Bakıda 42-ci Ümumdünya Şahmat Olimpiadası başlayır. Açılış mərasimində Azərbaycan Respublikasının dövlət himni səsləndi. Çünkü gözlerimiz üç renkli bayrak.
Sonra FIDE'nin resmi himni seslendirildi. Mərasimdə nümayiş etdirilən video çarxda Bakıda keçirilən müxtəlif beynəlxalq idman yarışları barədə, xalqımızın ümumili lideri Heydər Əliyevin və Prezident İlham Əliyevin ölkəmizdə şahmatın inkişafına verdiyi töhfələr barədə ətraflı məlumat verildi. Bundan əlavə 42-ci Ümumdünya Şahmat Olimpiyadasına hazırlıq. Bu çərçivədə həyata keçirilən tədbirlər də video çarxda əks olunmuşdu. Bakı Şahmat Olimpiyadasının Təşkilat Komitəsinin sədri, Başnazirin birinci müavini Yaqub Eyyubov bu tədbirlə əlaqədar Bakıya dünyanın adlı-sanlı şahmatçılarının gəldiyini, onların şəhərimizlə yaxından tanış olmaq imkanı da qazanacaqlarını bildirdi. Rio Olimpiyadasında idmançılarımızın böyük uğura imza attığını deyən Yaqub Eyyubov, rəhbərlik etdiyi Təşkilat Komitəsinin Dünya Şahmat Olimpiyadasına hazırlıq işləri barədə ətraflı danışdı. O, Olimpiyada ilə yanaşı Bakıda FIDE-nin 87-ci Kongresinin və Baş Assambleyanın iclaslarının keçiriləcəyini vurguladı. Hazırlıq prosesinin uğurlu alınmasında Prezident İlham Əliyevin böyük dəstəyinin olduğunu deyən Təşkilat Komitəsinin sədri ölkəmizdə şahmatın inkişafında Ulu Öndər Heydər Əliyevin xidmətlərini xatırladı. 42-ci Dünya Şahmat Olimpiyadasının uğurla keçirilməsi üçün FIDE-nin bütün tələblərinin yerinə yetirildiyini diqqətə çatdırdı. FIDE-nin prezidenti Kirsan Ülümcinov olimpiyada iştirakçılarını salamlayaraq bu yarışın gözəl Bakı şəhərində keçirilməsindən məmnun olduğunu dedi. O son illərdə Bakının bir çox mötəbər tədbirlərə, Eurovision, birinci Avropa oyunları kimi beynəlxalq yarışlara ev sahibliyi etdiyini deyərək bu yarışın da yüksək səviyyədə təşkil olunduğuna görə Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. O, Ulu Öndər Heydər Əliyevin ölkəmizdə və keçmiş Sovet məkanında şahmatın inkişafına, xüsusilə də uşaq şahmatının inkişafına güclü dəstək verdiyini, indi bu prosesin uğurla davam etdirildiyini diqqətə çatdırdı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 42-ci Ümumdünya Şahmat Olimpiyadasını açıq elan etdi. Sonra dünyanın nüfuzlu şahmatçılarının çəkildiyi daha bir video çarx nümayiş etdirildi. Onlar öz ana dillərində şahmat olimpiyadası ilə bağlı fikirlərini, təbriklərini çatdırdılar. Açılış mərasimində tamaşaçılara parlaq video mapping proyeksiyaları, milli və müasir rəqs və baletləri, gözəl musiqi, bir sözlə mühtəşəm və heyrətamiz tamaşa təqdim edildi. Azərbaycanın qədim xalçaçılıq sənəti əsasında yaradılmış dünya kimi əbədi oyun mapingi Milli Gimnastika Arenasının meydançasını nəhəng rəsm əsərinə çevirdi. Onların canlanmış ornamentləri keçmişimizin və bugünümüzün tarixi və gözəl ənənələrini təcəssüm etdirdi. Şahmat Olimpiyadasında iştirakçı ölkələrin bayraqları "Biz dünyayıq" devizi altında arenaya gətirildi. Səhnə kompleksi Olimpiyadanın iştirakçı ölkələrinin sərhəd cizgilərinin əks olunduğu nəhəng xəritəyə çevrildi. Yer kürəsinin sürətli fırlanması ilə paralel olaraq coşqun musiqi ritimləri və Azərbaycanın ənənəvi musiqi aləti, nağara zərbələrinin sədaları altında 176 nağaraçının iştirakı ilə bayraqların paradı oldu. Xatırladaq ki, Şahmat Olimpiyadasının Azərbaycanda yüksək səviyyədə təşkili ilə əlaqədar Prezident İlham Əliyevin 2013-cü ilin fevralın 14-də imzaladığı sənəncama əsasən yaradılan Təşkilat Komitəsi bütün işləri uğurla həyata keçirib. Aidiyyatı qurumların birgə fəaliyyəti nəticəsində Baku Kristal Polda bu mötəbər yarış üçün tam hazır vəziyyətə gətirilib. İdmançıların və nümayəndə heyətlərinin ölkəmizə rahat gəlişi üçün dövlətimizin başçısının imzaladığı sərəncamı sayəsində sadələşdirilmiş viza rejimi tətbiq olunub. İdmançıların təhlükəsizliyinin təmin olunması üçün bütün tədbirlər görülüb. Təşkilatı işlərə 500 ədək könüllü cəlb edilib.
Onu da deyək ki, Dünya Şahmat Olimpiyadası hazırda 200-dən çox ölkəni, 3000-ədək idmançını və rəsmiləri əhatə edən əsas idman yarışlarından biridir. FIDE 1927-ci ildə Londonda birinci rəsmi olimpiyadanı təşkil edib. Bundan sonra olimpiyadalar 2-ci Dünya Müharibəsinə qədər bəzən hər il, bəzən isə qeyri-müntəzəm intervallarla keçirilib. Şahmat Olimpiyadası tarixində 1939-cu ildən 1950-ci ilə qədər uzun fasilə olub. Lakin 1950-ci ildən başlayaraq mütəmadi olaraq hər 2 ildən bir keçirilməyə başlayıb. 1927-ci ildən indiyədək 41 Ümumdünya Şahmat Olimpiyadası təşkil olunub. Bakının ev sahibliyi etdiyi 42-ci Ümumdünya Şahmat Olimpiyadası indiyədək Azərbaycanda keçirilən ən kütləvi yarış kimi tarixə düşəcək. Bu mötəbər yarışda iştirak etmək üçün 176 ölkə qeydiyyatdan keçib. Olimpiyadada 181 kişi və 142 qadın komandası mübarizə aparacaq. Bu, iştirakçı ölkələrin sayına görə olimpiyada tarixində rekord göstəricidir. Azərbaycan olimpiyadada 3 kişi və 3 qadın komandası ilə təmsil olunur. Kişilərdən ibarət birinci komandada Şəhriyar Məmmədyarov, Teymur Rəcəbov, Rauf Məmmədov, Eltat Səfərli və Arkadi Naydiş yer aldılar. İkinci komandanın tərkibinə Vasif Durarbəyli, Namik Quliyev, Qədir Hüseynov, Nicat Abbasov və Ülvi Bacaranı daxil edirlər. Üçüncü komanda isə Nail Bəşirli, Məhəmməd Muradlı, Vüqar Əsədli, Pərviz Qasımov və Abdullah Qədimbəylidən ibarətdir. Qadın şahmatçılardan ibarət birinci komandanın heyətinə Zeynət Məmmədyarova, Günay Məmmədzadə, Aydan Hüccətova, Günnar Məmmədova və Nərmin Kazımova cəlb olunub. İkinci komandada Türkan Məmmədyarova, Nərgiz Umudova, Xəyali Abdullah, Ülviyə Fətəliyeva və Nərmin Xələfova yer alıblar. Üçüncü komandanın heyətində isə ölkəmizi Nərmin Məmmədova, Xanım Balacayeva, Gülfər Beydullayeva, Ayan Allahverdiyeva və Aynur Kətanova təmsil edirlər. Bütün olimpiyadalarda ən həyəcanlı anlardan biri də püşkətmadır. Püşkətmanın nəticələrinə əsasən kişilərdə və qadınlarda ağ və qara fiqurlarla oynayacaq komandalar müəyyən olundu. Möhtəşəm açılış mərasimi Azərbaycan estradasının populyar nümayəndələrinin improvizə edilmiş caz, rock və muğam sintezinin ifası ilə başa çatdı. Beləliklə, həmişə cavan Bakıda əbədi oyun başladı.